Qonaqlarımız artıq gəliblər deyəsən, hə? Maşallah, nə yaxşı tez gəliblər. Bağlanırıq onda aşağı. Xoş gördük sizi Kazımcan bəy, xoş gəlmişsiniz Gülkimişoya. Xoş gördük, hər vaxtınız xeyir olsun. Necəsiz? Əla, əla, yaxşı. Həmişə yaxşı olasız. Oğruyan mahnınız böyük səsküyə səbəb oldu. Gəlmişəm bu dünyadan səni oğruyan. Bəs siz özünüz dünyadan kimi və yaxud da nəyi oğurlamaq istəyərsiniz? Kimi yox, təbii ki, hissləri oğurlamaq istəyərdik. Hissləri insana məxsus olan ən əsas hissləri. Sizi yola salıram studiyamıza, gözəl ifalarınızı eşitmək üçün. Növbəti qonağımızı qarşılayıram. Növbəti qonağımız Sanura xanımdır. Xoş gəlmişsiniz Sanura xanım. Bizim dəyərli aktrisamız. Necəsiz? Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Yaxşıyam, yaxşı olasız. Aktör və aktrisaların öz qadağaları olur. Sanura xanımın qadağaları nələrdir? Saçlarım. Heç bir şəkildə müdaxilə olmağını istəmirəm. Məncə elə bir böyük qadağa deyil. Birdən başqa obraz olsa ki, bu obrazda saç düz olmalıdır, ya biraz kəsilməlidir. Kəsilməyinə bir söz demirəm, amma düzləşdirilməsinə, yəni düzləşdirilməsinə qarşıyam. Maraqlı qadağadır. Gedək studiyamıza, orada daha da qadağalar məncə açıqlanacaq, hələ var. Ola bilər, var. Elə isə, getdik. Növbəti qonağımız Şəhriyar bəydir. Buyurun, Şəhriyar bəy, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Belə də, biraz istidir. İstidir? Mənim qanım çoxdur, ona görə mən isti olaraq. Təki bizə də isti olardı. Şəhriyar bəy, siz həm radio aparıcısısınız, həm dublyajlar eləyirsiniz, həm də videoları tənqid eləyirsiniz. Necə qarşılanır izləyicilər tərəfindən? Hər halda 4-5 ildir bunu eləyirəm və izləyicilər bəyənir ki, mən də davam eləyirəm. Hala. Hazırda da davam edirsiniz. Əsasən hansı videoları tənqid edirsiniz? Əsasən fərq eləmir. Sosial şəbəkələrdə ümumiyyətlə qarşıma nə çıxsa, bilirsiniz də TikTokun nə vəziyyətdədir. Məsələn, əsasən TikTokdan qarşıma nə çıxsa, onları tənqid edirəm. Yəni, konkret olaraq bir format yoxdur, bunları eləməliyəm, bunları eləməliyəm. TikTokdakı bəzi videoları elə düz edirsiniz, tənqid edirsiniz. Sizi də yola salıram studiyamıza.